Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kriminal aləmdə Nicad Lankaraniski ləqəbi ilə tanınan Nicad Əkbərov saxlanılıb. Unikalın əldə etdiyi məlumata görə o hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat nəticəsində həbs olunub. Onu da qeyd edək ki, Nicad Lankaraniski Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham olunur.